Bayramda İsmailı'da istirahat etmək istəyənlər də az deyil. Rayonun əsrarəngiz təbiəti və yağan qar turistlərin seçiminə ciddi təsir edir. İsmailı'da fəaliyyət göstərən otel və mehmanxanalar yenilə tam hazır vəziyyətdədir. Artıq bir ay öncədən qeydiyyata start verilib və rayondakı otellərin 50-60% dolu vəziyyətdədir. Qeyd edək ki, otelin 2 gecəsi bayram konserti də daxil olmaqla 300 manatdan qonaqlara təklif olunur. Rayonda bir otel, çox sayda mehmanxana və restoranlar var ki, onların böyük əksəriyyəti bayramda qonaqları qəbul etməyə tam hazırdır. Çalışmışıq ki, Malakanlarla, Ruslarla Amerikanı və Azərbaycanı qarışdıraq. Yəni bunu çalışırıq ki, hərənin bir ağız dadı var, çalışırıq ki, hamının zövqün oxşaya bilək. Mütləq gələn insanlar əvvəldən bron eləməlidirlər. Çünki bir həftə, 10 gün öncədən bizim yerlər dolur. 95 manat gecəsinə, 2 nəfərə. Uşaq 4 yaşdan aşağı olsa biz bir şey çarj eləmirik. 4 yaşdan yuxarı olanda 20 manat daha biz onu şey eləyirik. Səhər yeməyi daxildir. Və hər şey də burada ki, biz serv eləyirik, hamısı təbiət. Yəni ki, bizim özümüzün təbii şərabımız vardı, homemade şərabımız vardı, homemade pəndirimiz vardı, homemade çörəyimiz vardı. Burada otel qiymətləri müxtəlifdir. Gecəsi 150 manatdan 400 manata qədər olan yerlər var. Kiçik tipli otel və hostellər bu bayramı özlərinə məxsus şəkildə şənliklər təşkil ediblər. Burada isə qiymətlər 70 manatdan başlayır. Qiymətlər stabil olaraq yeni il üçün 31-i və 1-i 2 günlük rezervasiya olur. Qiymətlər 340 manatdan başlayır standart otaqlar. Get-gedə də qiymətlər deluxe, standart, suite otaqlara dəyişilir. Və 31-i günün gələn qonaqlara 2 gecə olduğu üçün qala gecəsi daxildir. Gələn qonaqlarımıza dediyimiz üçün bizə bir gün öncədən rezervasiya etməlidirlər. Mərkəzlə yanaşı müxtəlif dağlıq ərazilərdə inşa olunan otel və restoranlara gələn qonaqlar da var. Rayonun İvanovka kəndində isə rus nağıllarını xatırladan maraqlı otel və restoranlar qonaqlarını qarşılamağa tam hazırdır. Burada həm yerli, həm də dünya mətbəxindən nümunələr gələn turistlərə təqdim olunur. Biz də digər restoranlar kimi yeni il masası menyunu hazır tərtib eləmişik və qonaqları burada gözləyirik. Qiymətlərimiz çox münasib, İvanovkada yerləşirik və təbii ki, menyu 2 hissədən ibarətdir, rus yeməkləri və Avropa yeməkləri. Çəkiliş apardığımız zaman bayram tətilini fürsət bilən xeyli sayda paytaxt sakininə rast gəldik. Rayon ərazisində yağan qar isə bir başqa gözəllikdir. Bayramda Malakan evlərində dörd bir tərəfi qarlı dağlar olan yerlərdə istirahət edənlər də az deyil. Qiymətlərə endirim etdiyini deyən otel sahibləri şənliklərin də təşkil olunacağını vurğulayıb.